وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Mühtərəm müsəlmanlar, ən birinci təqvalı namazda çağırıram. Allah subhanahu taala varlığı, onun təkliyi, onun tərəfindən seçilmiş peyğəmbərlər, göndərilmiş peyğəmbərləri hamısını təsdiq eləmək üçün çoxlu ibrətlər var. Yəni insan hətta özü müşahidə eləsə ətrafına nə qədər ibrətlər var. Və məsələn, fəsillərin dəyişməsi. Məsələn, ayın çıxıb batması. Görürsən, nazik olur birinci, sonra necə yumrulaşır, sonra təzdən itməyə gedir. Günəş, günəşin varlığı necə gəlir, sonra gedir. Gecə gündüz. Nə boyda ibrətlər var. Bu ibrətlərdən də qardaşlar hələ istinin olmağıdır, yayın olmağı. Necə Allah subhanahu taala qış fəsli gətirir, yaradır, sonra yayı gətirir. Özü də İbn-i Qeym Rahimullah buyurur, necə bu fəsillərin dəyişməyin də necə Allah taala necə qurub. Dərhal olmur. Yavaş-yavaş, sən hiss eləmirsən, yavaş-yavaş dəyişilir. Ola bilsin, dərhal olsa hər şey, bitkilər məhv olar, heyvanlar, insanlara təsir eləyər. Lakin Allah subhanahu taala elə yaradıb, elə dəqiqliyi ilə, elə tənzimləyib bunları hamısını, onun varlığına kim istəsə bilmək, hələ bunlar kifayətdir. Onun təkliyinə. Təbii ki, müsəlman gərək belə hadisələrdən ibrət ala, faydalanla. Hər bir fəsildə, hər bir hadisədə. Allah subhanahu taala buyurur ki, yuqallibullahu l-leyla vən-nəhar inna fi zalika la'ibratan li'ulil absar. Yəni Allah subhanahu taala buyurur ki, bəsirət sahibləri üçün gecənin, gündüzün dəyişməsində ibrətlər var. Yəni Allah subhanahu taala sənə işarə eləyir ki, fikir ver bunlara. Burada böyük ibrət var. Və həmçinin istilin olmağı, yayın olmağı. Bu da Allah-u Teala'nın rububiyyəsinə dəlildir, rəbliyinə, tək olmağına. Və ibrətlərdən, qardaşlar, bu istidə ibrətlər var. Və ibrətlərdən ən birinci bilginən ki, bu imtihandır. İmtihandır və insan gərək özün hər bir fəsildə sabit aparmalıdır. Deməli də bu fəsil pisdir və s. Çünki havanı pisləmək olmaz. Yağışdır, qardır, soyuqdur, istidir, pisləmək olmaz. Nəh gəlib. Peyğəmbər sallallahu aleyhi ve sellem ki, Allah Teala buyurur hədisi qüdsüdə, zamanəyə söyməyin. Çünki zamanəyə idarə eləyən mənəm. Yəni, fəsli söyürsənsə, sən o xaliqin söyürsən. Çünki Allah da idarə eləyən, Allah da yaradan. Ona görə bu imtihandan yaxşı çıxmaq. Və həmçin, qardaşlar, ibrətlərdən bu istilər başa salır ki, sən zəifsən. Sənə ehtiyacın var. Zəifsən, ehtiyaclıdırsan. Yəni, birdən belə fikirləşərsən ki, sən nəsən? Sən kimsən? Təkəbbürsən? Yox, təkəbbür zat. İnsan başa düşsə kimdir? Təkəbbürlük eləməz. İnsanla daşıyır özündə. Açılsa hamı qaçar sənin ətrafından. Lakin Allah subhanahu taala necə örtüb onu? Necə örtüb? Yaradıb səni bu cür. Ona görə insan öz zəifliyini hiss eləyir. Və xüsusən bu istilərdə. Və təbii ki, zəiflik hiss eləyəndə, insan zəif olanda xaliqinə ehtiyacı çoxalır. Başa düşəndə bunu. Çoxalır, günahları tərk eləyir, itaətə daha bağlanır.
duayın daha çox edir. Allahdan ehtiyacı olmağını daha çox bildirir. Həmçin, qardaşlar, bu istilər ahirəti yada salır. Təsəvvürlə, indi gizlənsən. Gizlənsən, kansenin var, kölgələr var və s. İndi gizlənsən. Lakin ahirətdə əl olmayacaq. Ağac zadı yoxdur. Kansenir də yoxdur. Ahirəti yada salır ki, gör, ahirət necə şiddətli olacaq. Bəlkə bunu başa düşsün, bəlkə Allahdan qorxarsan, bəlkə ibadətə başlayarsan, günahlardan çəkinərsən. Və həmçinin qiyaməti başa salır bizə, qiyaməti yada salır. O qiyamətin dəhşətli olmağın və s. Həmçinin də qardaşlar, bu istilər bizə cəhənnəmi yada salır. Gör, cəhənnəm nədir? İndi bu istilərə görsən, dözəmirsən ərdən. Əziyyət çəkirsən, gör, cəhənnəm nədir? Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem bizə hədislərin birində buyurur ki, qiyamət gününü vəsf eləyir və deyir ki, o gün kölgə olmayacaq. Bir də Allah subhanahu taala yaratdığı kölgədən başqa. O kölgənin altında 7 qisim insan ancaq günəşdən özünü qoruya biləcək. Çünki günəş indi nə qədər uzaqdır. Hələ dözə bilmirsən. Qiyamət günü günəş yaxınlaşacaq. Yaxınlaşacaq, göründə ondan olacaq. Hələ nə qədər uzaqdır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, o cür dəhşətli gündə günəş yaxınlaşacaq, insanlar əməllərinə görə tərlərə axacaq və əməllərinə görə birinin topuğundan, birinin dizindən, birinin çiynindən və o gün kölgə olacaq. Allah subhanahu aleyhi yaratdığı kölgə. Və 7 qisim insan o kölgənin altında qalacaq. Girə biləcək o kölgənin altına. Onlardan biri adil imam. Yəni, kim rəhbərliyi daşıyır? Ölkədə, fərqi yoxdur, müəssisədə, ailədə. Əgər adil olsa, o kölgənin altına buraxacaqlar onu. Və həmçinin bu birinci, ikinci qisim insan hansıla kölgə altında olacaqlar qiyamət günü? Cavan. O cavan ki, hansı ki, cavanlığın ibadətdə keçirib. Çünki cavanlıqda günaha aparan vasitələr çox olur. Aldadıcı şeylər çox olur. Və cavan təbii ki, o yaşlı kimi ağılda olmur. Lakin buna baxmayaraq, o cavan o vaxtdan ibadətlə keçirir. Onu buraxacaq elə o kölgənin altına. Və həmçinin üçüncü şəxs o şəxs ki, qəlbi məscidlə bağlıdır. Yəni, gəlir yedini məcidə. Məcidlə qəlbi bağlıdır. Gəlb yedini məcidə. Məcidi tərk eləmək olmaz. Gəlməmək düzgün deyil. Məcidə gəlmək lazımdır. Məcidlə qəlbi bağlı ilə. O üçüncü şəxs ki, hansı ki, kölgə altında olacaq qiyamət günü. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və sellem davam edir və deyir ki, dördüncü şəxs o iki kişi ki, Allaha görə bir-birlərini sevirlər. Nə isə görə yox, vəzifəyə görə, pula görə, nə isə görə, nəsəbə görə və s. yox. Allah rızasını görə bir-birini sevmək. Ən təmiz sevgi budur. Çünki pula bağlı olsa sevgi, pul qutaranda sevgi qutarır, dostluq qutarır. Vəzifəyə bağlı olsa, vəzifəyə görə olsa, vəzifə qutarandan sonra dostluq da qutarır və s. sevgi də. Lakin Allah rızasını görə olanda Allah rızası təmizdir. Allah rızasını görə sevgi olanda o təmiz sevgi olur. Allah rızasını görə dostluq olanda o təmiz dostluq olur. Nəyəsə görə yox. Bax, onlardır. Allah subhanahu taala qiyamət günü yaratdığı kölgənin altında həmçinin olanlar. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem davam edir və deyir ki, həmçinin o kişi ki, hansı ki gözəl qadın onu özünə çağıranda o deyər ki, mən Allahdan qorxuram, gəlmirəm. Zina etmirəm. Allahdan qorxuram. Yəni, qadın gözəl olsa da tərk eləyir. Allah qorxusunu görə. Və o da o kölgədə olacaq. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem davam eləyir və buyurur ki, həmçinin o kölgə altında olanlardan da biri
o şəxs ki, Allah yolunda sədəqə verə, sağ əli, sol əli xəbəri olmaya sağ əlinə. Təbii ki, bu mümkün deyil, sadəcə o, yəni ixlasın, ixlas üçün bir misaldır. Yəni Allah rızasını görə, kiməsə görə yox, sədəqə verə. O da o kölgənin altında olanlardan olacaq. Mənim üçün 7-ci şəxs, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, o şəxs ki, təklikdə Allahı zikr edəndə gözləri yaşaran. Cəmaat arasında yox. Nəsi var, cəmaat arasında ağlayır, lakin təklikdə vecinə döyür, gülür. Yox, təklikdə bilinir. Necəsən? Təklikdə Allahın adını çəkəndə, Quran oxuyanda nəsə, Allahı zikr edəndə gözlərin yaşanması. Bu artıq görürsən ki, bu təmizdir. Bu təmiz imandadır, təmiz yoldadır, əlhamdülillah, sadiqdir Allahla. Ona görə qardaşlar, bu istilərdə əsas hansı əməllərə çoxalt ilə, bu istilərdə, şiddətli istiləndə hansı əməllərə çoxalt? Ən birinci, təbii ki, Allahı zikr etmək. Allahı zikri çoxalt. Xüsusən də cəhənnəmdən qorunmağı Allahdan istə. Cəhənnəmdən, deməli, qorunmağı Allahdan istə, Peyğəmbər sallallahu aleyhi ve sellem ən çox etdiyi dualardan idi. Peyğəmbər sallallahu aleyhi ve sellem ən çox etdiyi dualardan, məsələn, Allahumma Rabbana ətina fid dunya həsənə və fil ahirəti həsənə və qina əzəbən nar. Və qina əzəbən nar. Peyğəmbər sallallahu aleyhi ve sellem ən çox etdiyi dualardan ki, yarın mənə cəhənnəm odundan qoruy. Və həmçinin təşəhhüdün sonunda da o zikirlər ki var, Ət-təhəyyatı oxuyandan sonra, salavatı da oxuyandan sonra zikirlər ki eləyirsən, Allahümə innə əudu bükə min əzəbin nər. Cəhənnəm odundan qorunmağı istəyirsən Allahdan. Cəhənnəm odundan qorunmağı. Və başqa hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim 3 dəfə cənnətə düşməyi Allahdan istəsə, cənnət dilə gələr, deyər, ya Rabbi, onu gətir yanıma. Və kim 3 dəfə cəhənnəmdən qorunmağı istəsə, cəhənnəm Allaha dua eləyək ki, ya Rabbi, onu qoyma yanıma. Və hədis səhiddir, Şeyx Albani səhiləşdirir. Və ona görə qardaşlar, yəni belə istilərdən ibrət al, yəni faydalan. Və həmçinin bu belə istilərdə salih əməllərdən məsələn oruç tutmaq. Bəzi sələflər məhz istidə oruç tuturdular. İsti vaxtlarda. Onda savabı böyük olur. Və həmçinin edilən əməllərdən həmçinin bu isti günlərdə sədəqə vermək, sədəqəni çoxaltmaq. Və ən əfzəl sədəqə su verməkdir. Kiməsə su vermək. Ən əfzəl sədəqədir. Səd ibn Ubadə deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem soruşdum ki, ya Resulallah, anam dünyasını dəyişib, neyinim, onun yerinə sədəqə verə bilərəm, o adından sədəqə verə bilərəm, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, verə bilərsən. Sonra dedim ki, ya Resulullah, ən yaxşı sədəqə hansıdır? Dedi ki, su vermək kiməsə. Kiməsə su vermək. Hətta Peyğəmbər sallallahu aleyhi ve sellem misal çəkir, o qadın ki, günah, böyük günah sahibidir, itə su verir. Allah təala bağışlayır onu. Təsəllə, əgər heyvana su vermək günahları yuyursa, insana, möminə su vermək necə? Ona görə ən əfzəl sədəqə su verməkdir. Və həmçinin qardaşlar, nəyə həmçinin fikir vermək lazımdır ki, belə şiddətli soyuqlarda, belə şiddətli istilərdə bəzi insanlar etiraz edirlər, başlayırlar istini söyməyə və s. ehtiyatda olmaq lazımdır. Bir gün sərin idi, indi buna dözgünə. Lakin daimi deyil. Belə də olmalıdır. Bəlkə başa düşdün. Ona görə söymək qadağandır, havanı söymək olmaz. Və bundan çəkinmək lazımdır. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim bir şeyi lənətdəsə, əgər onun lənət demək haqqı yoxdursa onu, o lənət qayıdır onun üzünə. Sən haqqın yoxdur, nəyisə, kimisə lənəti başlayır, Allah lənəti, Allah. Əgər sən o haqqın yoxdursa onu, ona qayıdır sənin özü. Ona görə necə imam Nəsai rivayət edir və Tirmizi və Şeyx Albani deyir ki, səhiddir bu rivayət. Ona görə lənətdir, söyməkdir və s. xüsusən təbiəti, havanı olmaz.
Həmçinin nəyə fikir vermək lazımdır? Qüsül almaq, çimmək bu istilərdə. Çünki mömin insandır, təriyir, təmizliyi yaddan çıxartmaq lazım deyil. Çünki mömindən pisi gəlməməlidir. Mömin başqalarına əziyyət verməməlidir. Ona görə insan təridirsə, bədənini iyi dəyişirsə, dərhal qüsül alsın. Hətta Şeyxülislam deyir ki, belə vəziyyətdə qüsül almaq vacibdir. Ki, qadağan olunub ki, insanlara hansısa bir iyi ilə əziyyət vermək. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, kim sarımsaq və soğan yesə bizimlə də yanmasın. Çünki iyi verir, ona görə hətta mələklər əziyyət çəkir. Bir hədisdə gəlir. Ona görə bax, belə şeylər fikir verin, qardaşlar. Ona görə lazım deyil üzülmək. Bu, Allah-u Teala'nın xəlqidir. Elhamdülillah, bundan faydalanmaq lazımdır. Bu imtihandan da yaxşı keçmək lazımdır, düzgün, sabit. Allah subhanahu teala bizə işi faydalardan etsin. Allah subhanahu teala müsəlmanlara kömək olsun. Əqulə əzə və əstəğfirullah li və ləkum və lisəiril müsləmin min kulli zəmb. Əstəğfiru, innəhu huvəl-ğafurur rəhim.